dəfə rəngarəngin qonağı Ramalda. Mənasını bilirsən, bunu nəyə görə gətirmişəm bilirsən? Yəni Rafaellə Coşqun Ramaldan götürüb. Yəni Yaxşıdan yaxşı yol ellər içində, dostuna bin ziyan yetirmək oğlum. Ay ata başa tac imiş, hər dərdə əlac imiş. Elsa Seyidcahanın səsi var. Elsa Seyidcahanın səsi var. Səsi olmasaydı danışa bilməzdi. Elza xanımın coğrafiya dərsi və Sakit Okean mahnısı ilk dəfə olaraq rəngarəngdə. Sakit okean da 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 da. Qurudan böyük sən da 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 da. Ramalın sevdiyi qızdır, münasibətdə olduğu qızdır. Siz onu görəcəksiniz. Necə də gözəl, necə də gözəl, sevib sevilmək bu yer özü. Ramalı çox istəyirsiniz. Aləm gözəl, həyat gözəl. O xanım da bu sahədədir. O xanımın da bilavasitə bu sahəyə aidiyyatı var. Ay, nə danışırsan? Ay. Ha. Ay, bəsdirin sən Allah. Həm köhnələr kimi düşünür. O məndən icazəsiz parodiya eləyib. Məni parodiya etmə deyən insanları bir daha parodiya etməyəcəm və sevinin ki, mən sizi parodiya etdim. Olduq rəngarəng. Rengarenk. Aleyküm salam. Sən açmalıydın axı, qonağımız sənsiz. Yox, o açmalıdır. Oy, pis malar neyirsən? Üzünə qapı açılan insanın düz dedim. Yəni Bax. Niyə alqışlayırsan? Qəşəng demişəm ha. Qəşəng demişəm. Siz ora alırsınız, gətirirsiniz. Vəssalam. Rengarenk.